Salam dəyərli YouTube izləyicilərimiz. Bugün sizə həm evin, həm torpağın kupçası olan, üstəlik də tam hazır girib yaşaya biləcəyiniz həyət evimizi təqdim edirəm inşallah. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videomuzun daxilində qeyd olunur. Evin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Marşrut yoluna yaxın məsafədə yerləşir. Sot yarım torpaq sahəsində yerdən 6-7 daş kürsüdə tikilib 3 otaqdan ibarətdir. Az öncə tam hazır qeyd etdim, çünki evin içində mətbəx mebeli, otaqların hər birinin lüstrü və pərdələrinə qədər hamısı alınıb. Həyətimiz tamet daşlarla döşənilib, evin podvalına da, çardağına da girişi var. Qiyməti isə cəmi 58 min manatla satışa çıxıb. Real alıcılarımıza təbii ki, qiymətində endirim olunacaq ev sahibi tərəfindən. Sənəd evində, torpağında kupçasıdır. İpotekaya rahat şəkildə yarayır. Əgər bank sizə dövlət ipotekası ayırırsa, buyurub evimizi istər bank yolu, istərsə də nəqd şəkildə əldə edə bilərsiniz. Qazı, suyu, işığı daimi fasiləsizdir. Bütün sayğaçları qoyulub. Betonlu, kəmərli, dörd bir tərəfdən qoşadaşdan tikilib. Evdə kombi sistemi çəkilib, aboylar vurulub, polunun lakına qədər çəkilib. Evin tikintisi zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Məlumatı bir daha təkrar edirəm. Məhəmmədlidə yerləşir. Sot yarımda yerdən 6-7 daş kürsüdədir. 3 otaq, 100 kvadrat da evin ümumi sahəsi. Qazı, suyu, işığı daimi fasiləsiz. Betonlu, kəmərli, dörd bir tərəfdən qoşadaşla tikilən evdir. Qiyməti 58 min manat. Əlavə məlumat üçün buyurun zəng edin, məlumat alın. Sona qədər izlədiyiniz üçün təşəkkürlər.